Bakı-Gəncə istiqamətində qatarların hərəkət sürəti artırılıb. Azərbaycan Dəmir Yolları Mətbuat Xidmətinin rəhbəri Natəvən Bayramovanın sözlərinə görə, bu səbəbdən noyabrın 24-dən Bakı-Gəncə-Bakı sürətli sərnişin qatarının hərəkət cədvəli dəyişdiriləcək, qatarın Gəncədən və Bakıdan yola düşmə vaxtı isə olduğu kimi saxlanılacaq. Qeyd edək ki, qatarın sürətinin 135 km/saata qaldırılması yolda olma müddətini də qısaldı və onu da bildiririk ki, buna nail olmaq üçün Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Bakı Böyükəsi istiqamətində əsaslı təmir və yenidən qurma işləri aparılıb. Belə ki, yol təsərrüfatı və işarəetmə qurğuları ən müasir tələblərə uyğun işlənib, yol yatağının dəyişdirilməsi, elektrik təchizatı sahəsində təmas şəbəkəsinin yenilənməsi və müasirləşdirilməsi qatarların sürətinin artmasına şərait yaradıb. Odur ki, sürət həddinin artması ilə əlaqədar olaraq Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti vətəndaşlarımızdan təhlükəsizlik qaydalarına daha ciddi riayət etmələrini, yolu yalnız müəyyən olunmuş yerlərdən keçmələrini xahiş edir. Qeyd edək ki, yeni qrafikdə qatarın yolda olma müddəti 4 saat 15 dəqiqədən 3 saat 45 dəqiqəyə enəcək və bununla da sərnişinlər mənzil başına 30 dəqiqə tez çatacaq.